Hər vaxtdan sayıra olsun, hörmətli kanal izləyicilərim. Bugün biz sizə Xırdalan şəhərində, Xırdalan şəhərinin tam mərkəzində, Heydər Parkının qarşısında qazlı qıpçalı 16 mərtəbəli binanın 12-ci mərtəbəsində 3 otağa düzəlmə, təmirdən yeni çıxmış mənzili təqdim edirəm. Bura mənzilimizin qonaq otağıdır. Döşəmə laminatdır, bina tam işaretli bir binadır. Qaz, su, işıq daimidir, 24 saat mühafizə xidməti. Yeraltı qarajı mövcuddur, binanın iki sürətli lifti var. Kombi sistemi çekilib. Belə bir mənzilimizin qonaq otağı var. Qonaq otağından keçsən. Burada mənzilimizin mətbəxi yerləşir. Belə bir mətbəx var. Mətbəxin də yeri istif oldu. Burada isə mənzilimizin balkonudur. Belə bir balkonumuz var. Bu mənzili biz sizə əvvəl çəkib təqdim eləmişdik. İndi sadəcə olaraq mənzil sahibi qiymətini endirib. Belə bir koridor hissəsidir, içəri göstərim sizlere. Burada belə bir daxil olsa bu qapıdan mənzildən, buradan girəndə burada mənzilimizin koridor hissəsidir. Mebel yığmağa yeri də var. Burada mənzilimizin santr qovşağı yerləşir, belə bir santr qovşağı var, santr qovşağının yeri istif oldu. Burada isə mənzilimizin böyük yataq otağı yerləşir, belə bir yataq otağı var. Yataq otağında pəncərəsi mətbəxə açılır. Üç otağa düzəlmə təmirdən yeni çıxmış bir mənzildir. Burada isə uşaqlar üçün nəzərdə tutulmuş yataq otağıdır. Gənc ailələrin yaşanması üçün çox əlverişli bir təklifdir. Bu mənzilləri artıq bu binada 75-77 min civarı satılır. Bu mənzilin isə qiyməti 72.500 manat satışa çıxıb. Sənəd qıpça.